Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah amma ba'd. Zahiriye meselelerden olan 14. mesele zahiriye ehlinin hakkı inkar edip batili ispat etmesidir. Ve şeyh buyurur ki, bütün bu evvelde kesen meseleler, bütün bu 13 mesele ki zikrettik evvelde, kitabın evvelinde, bu meseleler hamısı bir kaydanın üzerinde kurulur. O kayda da ne deyil? İnkar ve ispatın üzerinde kurulur. Onlar, zahiriye ehli, havaya ve zenne uyurlar, peygamberlerin getirdiği şeylerden neynirlər, yüz döndürürlər. Şerhdə şeyh buyurur ki, bütün bu keçən məsələlər, hansı ki şeyh rahimahullah zahiriye ehli barəsində zikr elədi, bu məsələlər hamısının inkar ve ispatın üzerinde qurulub. Onlar, zahiriye ehli, Allah subhanahu ve teala'nın inkar etdiyi şeyi ispat edirlər, Allah'ın inkar ettiği şeyi ispat edirlər ve ispat ettiği şeyde inkar edirlər ve ispat ettiği şeyde inkar edirlər ve beləcə də buna göre de zəlalətə düşər olurlar, zəlalətə düşürlər. Allah subhanahu ve teala şirki inkar edib, tohidi ispat edib, tohidi əmr edib, onlar isə bunun tərsinə edirlər, şirki ispat edirlər, tohidi inkar edirlər. La ilahe illallahın mənasının əksini edirlər. Tamamilə. Allah subhanahu ve teala buyurur ki: "Vellezina amanu bil batili ve keferu billahi ulaika humul hasirun." Batilə iman gətirib Allah'a küfr edənlər, ziyan çəkənlər onlardır. Ənkəbut surəsinin 52-ci ayəsi. Əksinə batilə iman gətirmək inkar olunandır. Onlar isə batilə iman gətirdilər və onu ispat etdilər. Batili inkar etməli idilər. Allaha iman gətirməli idilər. İspat ondan budur. Nədir? Allaha iman gətirmək. Və onlar isə Allaha küfr etdilər. Yəni, ispat ondan şeyi inkar edirlər, inkar ondan şeyi də ispat edirlər. Batilə iman gətirirlər. Və Allaha neynirlər, küfür edirlər. Bu da zahiriyyə əhlinin qaydasıdır. Bunun üzərində gedirlər və bu qaydanın və zəlalətlərində, zəlalət bataqlarında qalırlar bununla. Əgər onların hallarını araşdırsan, baxsan, görərsən ki, bu qaydadan çıxmayacaq. Kim Allaha şərik qoşursa, artıq Allahın ispat etdiyi şeyi inkar edir və inkar etdiyi şeyi ispat etmiş olur. Kim harama halal deyərsə, kim harama halal deyərsə, halala da haram deyərsə, o da bu qəbildəndir. Və kim Allahın halal etdiyi şeyi inkar edərsə və haram etdiyi şeyi ispat edərsə, və o da bu nəydəndir? Bu qaydadandır. Hansı ki, cahiliyyə əhlinin feillərindən heç bir şey bu qaydadan kənar çıxmır. Kim tohid əhlinə düşmənçilik eləyərsə, şirk əhlinə dost tutarsa, artıq Allahın ispat etdiyi şeyi inkar edir və Allahın inkar etdiyi şeyi ispat edir. Çünki Allah Taala möminlərə dost olmağı əmr edib və kafirlərlə, müşriklərlə də düşmən olmağı əmr edib və bu da ümumi onların qaydasıdır ki, İnkar və ispat, onlar Allahın inkar elədiyini ispat edirlər, ispat elədiyini də inkar edirlər. Subhanək Allahumma və bihamdik. Əşhədu an la ilahə illə ənd. Əstəqfirukə və ətubu iləyik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين